Miokard infarktı kəskin qan dövranı pozulması nəticəsində əmələ gəlir. Belə ki, bu zaman ürək nahiyəsinin bir hissəsinə gələn qan axınının kəsilməsi nəticəsində həmin nahiyədə hüceyrələrin məhvi baş verir. Miokard infarktı ciddi həyat üçün təhlükəli ağırlaşmalara səbəb ola bilən ağır xəstəlikdir. Miokard infarktının əsas səbəbi 90-95% hallarda koronar arteriyaların ateroskleroz xəstəliyidir. Miokard infarktı ümumiyyətlə bütün dünyada ölümün əsas səbəblərindən biridir, birinci yerdə durur. Kişilər qadınlara nisbətən təxminən 2-5 dəfə daha artıq xəstələnir. Lakin 55-60 yaşdan sonra menopauza ilə əlaqədar bu fərq azalır. Ümumiyyətlə, son dövrlərdə miokard infarktı daha çox cavanlaşıb. Bu da ürəyin işimik xəstəliyinə səbəb ola biləcək risk faktorlarının aradan qaldırılmamasına və tövsiyələrə əməl olunmamasına bağlıdır. Miokard infarktının əsas klinik əlaməti döş sümüyü arxasında olan ağrıdır. Bu ağrı kəskin, sıxıcı, yandırıcı, göynədici xarakterlidir. Stenokardiya ağrısından fərqli olaraq qəfil başlayır, öz pik həddinə tez çatır, nitroqliserin qəbulu ilə keçmir, bəzi hallarda narkotik analgetiklərin qəbulu lazımdır. Və bu ağrı çox hallarda ölüm qorxusu ilə müşayiət olunur. Həmçinin yanaşı olaraq sinədə ağrı ilə eyni zamanda təng nəfəslik, tərləmə, ətrafların soyuması, bədən temperaturunun qalxması, tahikardiya, baş ərlənmə və başqa əlamətlərlə də özünü göstərə bilir. Miokard infarktının diaqnostikası xəstənin klinik şikayətlərinə və aparılan laborator instrumental müayinələrin nəticələrinə əsasən qoyulur. Xəstə mütləq elektrokardioqramma və exokardioqramma müayinələri aparılmalıdır. Ağrının başlanmasından ən az 6-12 saat ərzində xəstəxanaya çatdırılmalı və xəstəyə koronar angiografiya olunaraq tutulmuş damara müdaxilə olunmalıdır. Xəstəliyin proqnozu xəstənin nə qədər tez xəstəxanaya çatdırılmasından və müalicəyə başlamasından asılıdır. Belə ki, bu xəstənin sonrakı həyat fəaliyyətini və həyat keyfiyyətini yaxşılaşdırmış olur. Ümumiyyətlə, həkimin təyin etdiyi müalicəyə dəqiq riayət olunmalı, rejim və pəhrizə əməl olunmalıdır. Xüsusi risk qrupuna aid olan insanlar isə mütləq vaxtaşırı kontrol kardioloji müayinələrdən keçməlidir.